Kent sakin olarak biz de arkanızdayız. Adalet öz yerini tapacak mı? Yoksa tapar inşallah. Bilirsiniz, burada ben bayağı da dedim, basının geyimlerle bağlı husus olarak, basının verdiği ifadeyle valideynlerin, yani atasının, anasının verdiği ifadeler arasında çok keskin ziddiyatlar var. Bundan başka özünün iptidai sintakta verdiği ifadeyle, məhkəmə araştırması zamanı, yani bugünkü məhkəmə zirasında verdiği ifade arasında da ziddiyat vardır. Yani məhkəmədə bildirir ki, mən yalnız onun gödəkçəsini, bir de ayakkabısını hatırlıyorum. Yani Nermin evden gedən zaman, onun əynində hansı paltarlar vardı? Onunla bağlı ya, həm gödəkçəsini, bir də ki, ayaqqabısını xatırlayıram. Bax, sual verdik, biz onun ibtidai sintaqdakı ifadəsini elan elətdirdik. Gördük ki, orada ondan başqa bir neçə geyim əşyalarında sadalayır. Və o sual səbəbini soruşduk. Yaxı, burada deyirsən ki, yalnız mən iki əşyanı xatırlayıram. Amma orada başqa əşyalardır, demisən. Sonra başqa bir yeni suallar verdim. Uşaq əslində o suala dəqiq cavab verə bilmədi ki, bu ziddiyyətlər nə ilə bağlıdır. Son yekun cavabı ondan ibarət edir ki, mənim xatırladığım yalnız gödəkçədir, bir də ayaqqabıdır. Onda belə çıxır ki, ifadədə, yəni onun ifadəsində yazılanlar, sintaq orqanı tərəfindən yazılanlar doğru deyil. Yəni o, əslində bu uşağın özünün iradəsini ifadə etmir, özünün dedikləri deyil. Özünün dedikləri deyilsə, onda o ifadələr o protokola, dindirmə protokoluna necə düşür? Yəni bu, bizi bu məsələdə düşürür. Sual yaradan məqam ayaqqabıların rəngi ilə bağlı idi. Əmisi məhkəmədəki ifadəsində bildirmişdi ki, mənim dəqiq yadımda o ağ sport ayaqqabısı geyinmişdi. Bacı dedi ki, yaşıl. Doğrudur. Ümumiyyətlə, bu geyimlərlə bağlı ifadələr olduqca ziddiyyətlidir. Həm tutaq ki, ata ilə ananın verdiyi ifadələr arasında ziddiyyətlər, həm mərhum Nərminin bacısının, Şəbnəmin verdiyi ifadə ilə valideynlərin ifadələr arasında var ziddiyyətlər, həm bu adamların məhkəmədə verdiyi ifadələrlə iqtidai sintaqa verdiyi ifadələr arasında çoxlu ziddiyyətlər var. Halbuki geyim məsələsi olduqca vacib bir məsələdir. Misal üçün, bax, Şəbnəm bu gün ifadəsində bildirdi ki, biz uşağı evdən yola salanda, məktəbə, biz gedəndə məktəbə, əvvəl dedik ki, ümumiyyətlə, biz məktəbli formasında gedirik və həmin gündə, 21 noyabr tarixində də biz bir yerdə getmişik və Nərmin də məktəbli formasında olub. Mən xüsusi olaraq bunun üzərində dayandım ki, siz dəqiq mi xatırlayırsınız? Və dedi ki, bəli, məktəbli formasında olub. Amma anasının ifadəsi var, həm məhkəmədə verdiyi ifadələr var, həm ibtidai sintaqa verdiyi ifadələr var. Orada göstərir ki, uşağın əynində gödəkçə var idi, məktəbə yola salanda mən, ayağında, deməli, nə idi o, krasovka deyilər, o var idi, deməli, yubka var idi əynində və s. və ilaxır. Yəni, görürsünüz, məktəbli forması ayrı, amma ananın, valideynin sadaladığı bu geyimlər tamam, bunlar tamamilə fərqli geyimlərdir. Ona görə mən hesab edirəm ki, uşağın dediyi bu məsələdə daha çox həqiqət kimi qəbul olunmalıdır, nəinki ananın verdiyi ifadə. Ən azından burada bir ziddiyyət var, bu ziddiyyətə də bir aydınlıq gətirilməlidir. Faktik olaraq bildiyimiz məlumata görə, bu atasının da ifadəsində var, meyit tapılandan sonra Şirzad Əsgərov da əmisindən sonra onlara gedibdir və Şərifi çağırıb. Orada bir yeri gəlmişəm, mənim özümə də bu dəqiqə bir sual ağlıma gəldi. Arif gedib olaraq demişdirsə, sonra Şirzad Əsgərov onlardan sonra gedənə qədər Şərif onu doğrudan nəyə görə gözləyib? İndi o doğrudan da bir ciddi sualdır. Zaten Arif deyir, mən getdim, qardaşım ilə bildirdim. Sonra deyirsən Şirzad Əsgərov səhvlənəsə ondan sonra gedib. İndi onu dəqiqləşdirib əvvəl mi gedib, amma meyit tapılandan sonra Şirzad Əsgərov onlara getdiyini atası öz ifadələrində bildirib onu. Şəbnəm çox zəkalı qız oxşuyur, görürəm orada mən danışıqlarından. Çünki o düşünür ki, doğrudan atası onun dalına baxmağı yaxşı hal kimi qiymətləndirilməyəcək düşündüm mən. Amma atası da olanları bilmirəm necə olubsa orada deyibdir. Mən sizə elə bu faktdan birini də Şəbnəm xanımla elə bununla bağlı deyim sizə. Orada belə bir sual oldu ki, yubka məsələsindən bağlı. O yubkada gördünüz də təsdiq elədi ki, Şəbnəm xanım özü dedi ki, həmin yubkanı evdə gördüm. Bəli, deyir ki, evdə gördüm. Amma orada isə deyir ki, yubkada getmişdi. Ana isə amma, deyir ki, yubka evdə. Belə zəkalı qız ola bilməz ki, yubkanı evdə görüb desin ki, yubka ilə gedir. Bir mən verdiyim ifadə düzgün ifadədir. Vaxtilə verdiyim ifadə düzgün. Bu ifadə də təxminən yaqin ki, Nərmin tapılandan sonra alınıbdır. Düzdürmü? Belə çıxır ki, bu 47 gün müddətində Şəbnəmin o evdə o yubkanı görüb görməməsini dəqiq bilir. Zaten deyir ki, gördüm. Demək, ondan sonra bu ifadəni vermək, mən düşünürəm, yubka ilə gedib ifadəsini vermək. Heç üstə düşmür ümumiyyətlə. Əgər doğrudan da o yubkanı vəkillərin verdiyi kimi evdə görübsə, həmin yubka ilə getmə məsələsini, belə çıxır ki, bu Şəbnəm xanım ifadəsi deyil. Baxın, Şəbnəm xanım orada dedi ki, əvvəl dedi ki, əmim gəlib, dedi ki, meyid o meyid deyə qorxmayın.
Sonra isə vəkillər bəzi suallar verdikdən sonra nəsə bir orada sıxıntı oldu onun üçün. Dedi ki, mənim özüm belə düşünürəm. Burada da öyrə ziddiyyət yarandı. Nəsən onun narahat olduğu tərəflər var. Ziddiyyət yarandı. Düşünürəm ki, Arif, keçən dəfə Arif ifadə verdi. Əslində Arif, onun əmsi Arif. Düzdür, təbii ki, Arif də bu onun qardaşıdır. Təbii ki, mən bildiyim məlumata görə polis dəstəsi olaraq vaxt ilə onların özlərindən şübhələnmişdilər. Nənəsi deyirdi. Polis dəstəsi aldığım məlumata görə kənd camaatından almış belə yadında qalıb ki, onların özlərinə deyib ki, ilkin buraxılsa sizin özünüzü tutacağıq. Amma Arif faktiki Arifin keçən ifadəsində Arif reallığı mən düşünürəm deməyə çalışdı. Orada bir məsələni demədi ki, bəs indi o ifadədə qonşu şəhid anası var. O hansı ki gəlib deyir ki, Arif bizə gəlib dedi ki, uşağını ehtiyatlı olun, meydi bura tullasalar 3 gün qabaq. Məlum meydi tapmamışdı 3 gün qabaq. O həmin adama deyib ki, ehtiyatlı olun, meydi bura tullasalar, gəlib bizə deyərsiz, qorxmayın. Arif keçən məhkəmədə çox hər şeyi düzgün dediyini düşünürəm. Çünki Arif də zaten bilir ki, gedişat onu göstərir ki, cinayətin üstü geçsə çatılacaq. Düşünürəm ki, Şərifin özü yox, qohumları artıq. Nəyə görə? Mən düşünürəm. Gələn məhkəmələrdə mən düşünürəm ki, əminəm ki, belə olacaq ki, əgər burada cinayətdə hər hansı bir mövqeyləri olmayan şəxs niyə yalan danışsın ki? Ona görə mən düşünürəm qohum əqrəbası gələn məhkəmələrdə. İnanıram ki, düzgün ifadələr verəcək. Çünki bilirlər ki, keçir bu məhkəmə cinayət üstü açılacaq. Onda onların yalan ifadələri verməyə görə məsuliyyət daşıyacaqlar. Ona görə düşünürəm ki, Arif də bu mövqedən yanaşıb və düzgün ifadə verməyə çalışıb. Heç bir yerdə heç bir ifadəsində çalışdı ki, hamısını mən gördüm, suallara cavabı düzgün verdi. Bir dənə yeganə rüfətlə bağlı olan məsələ ilə bağlı. Əlbəttə ki, dövlət ittihamçısı keçən dəfə biz bu barədə dedik. İttihamçı tərəf prokurorluqdur və prokurorluğun nümayəndəsidir. Amma mən onunla da söhbətlədik, biz onunla da danışdıq. Yəni o da mənə Allahın şahid gətirir ki, Allah şahiddir ki, mən çalışıram ki, belə vəziyyəti deyir. Ki, yəni mən belə başa düşdüm, mən konkret demədi obyektlə bağlı. Allah şahiddir, falan şey belədir, bəs belə. Mən də ona Allah şahid gətirdim ki, zaten bu işdə Allahı şahid tutaraq ona həval eləmiş bu saxta qərarı. Yox. Mən başa düş fikrimi demək istəyirəm, elə burdan da eşitsinlər. Yəni Allahda heç kimi uca Allahı heç kim düşünməsin ki, Allah Taala bu heyfə olan çıxacaq, çıxmayacaq. Əlbəttə ki, inanıram ki, bu saxtakarı kimlər edirsə, tək mən ümumiyyətlə deyirəm, kimlər edirsə, bu cinayətkarı kim qoruyursa, cinayətdə əl olanları inanın Allah Taala özü deyib ki, bu dünyada da axirətdə də bunun hamısının əzabını verəcək. Mən çox təəssüf edirəm ki, 14 yaşında qızla anasının dedikləri ifadəsi gördü, bəziləri üstə düşmürdü. İndi bunlar niyə olubdu, doğrudan mı Şəbnəmin dediyi kimi olub, doğrudan mı anasının dediyi kimi olub? Bugün inanan Allaha mən o barədə bir söz deyə bilmirəm. Çünki mən gedişat onu göstərir ki, ziddiyyətlər çoxdur. Və gedişat da onu göstərir ki, Şəbnəm xanım sanki, bilirsiniz, atasını qorumağa çalışırdı. Mən bunu hiss elədim. Çünki soruşanda ki, atan çölə çıxıbmı Nərminin arxasından baxmağa, dedi, yox çıxmayıb, yanımızda dururdu. Çünki o biraz düşünəsən, atan niyə çıxıbdı bu sualla, amma atası demişdi. Mən hiss olunur ki, ola bilsin bir uşaq kimi, ola bilsin ki, atasını. Mən düşünmürəm Şəbnəm, amma düşünürəm ki, Şəbnəmi öyrədiblər. Mən bunu düşünürəm ki, öyrədiblər. Bugün bir Allah bəndəsi olaraq, ilkindən çox insan olaraq, yəqin hamı elə düşünür, 11 yaşlı qızın itərkən, 10 yaş, tapılandan, itəndən 3 ay sonra 11 yaşını gedir. Yəni 10 yaş 9 aylıq olub itərkən. Real həyatdakı yaş elə olubdur. Mən Allah şahiddir ki, bugün açığı bir qardaş kimi deyil, Nərminin hüquqlarının daha çox qorunmasını tələbkarıyam. Çünki o 11 yaşlı qız və körpə qız. İlkin müəyyən qədər böyük bir yaşı var. Həm də cins olaraq o qadın cinsidir, zərifdir, amma ilkin kişidir. İnsanın başına həyatda imtihanlar gələr. Əlbəttə ki, mən şəxsən, Allah şahiddir ki, Nərminin əsl cinayətkarların üzə çıxmasının tərəfdarıyam və bunun üçün nə lazımsa gücüm çatan qədər məndən nə imkanlar var, ondan istifadə edəcək. Amma lakin ilkinin buraxılmaması, onun cinayətkarın tələbini deyirsə, öz ortaya çıxmasını göstərirsə, o biz onu tələb edəcəksə, ilkin o buraxılmırsa, əvvəla ilkin buraxılmasın, bugün həyatda ilkin, bu dünyadadır. Bu həyatdadır. İlkinin buraxılmasını əlbəttə ki, istəyirik. İlkinin buraxılarsa, biz kesin dəfə də dedik, bu işi Allaha həvalə edək. Əminəm ki, Allah Taala bu cinayətkarı yenə düzə çıxaracaq. Biz heç bir dövlətdən də tələbimiz olmayacaq. Bunu bir imtihan olaraq başımıza gələn imtihan. Bugün də elə düşünürük, imtihan olaraq düşünəcəyik. Və düşünürük də, çünki mən peyğəmbərlərimizin həyatını özümüzə örnək götürərək, onların başına gələn müsibətləri bugünə kimi valideynlərimizlə həmişə biz danışmışıq. Və bu da bizim bir imtihanımız düşünürük. Və biz heç bir tələbdə bulunmayacağıq. Amma bəli, əlbəttə ki, mən bir insan kimi tək Allah şahiddir ki, onun qoy valideynləri daha çox tələb eləsin. Əgər belə bir söz çıxır, əgər ilkin buraxılması çox şeyin dəyişməsi deməkdir. Belə çıxır ki, hardasa cinayətkarın izinə düşmək kimi belə mövqeyə olacaq. Yox, əgər bunu araşdırılmayacaqsa, indi hakimin vəzifəsi düşünürəm o deyil, o əlində olan sübutlara baxmaqdır. Bunu düşünürəm ki, onda belə çıxır ki, atası valideynləri daha çox tələb eləməlidir ki, onda və uşağın qatili kimdir?
Məhkəmədə ziddiyyətlər həddindən çoxdur. Mən sizə əmin edirəm, gələn şahidlər var ki, orada biz ciddi suallar olacaq. 3-4 dənə şahid var. Orada çox ciddi fəsadlar düşünən üzə çıxacaq. Çünki orada həqiqətən də biz vəkillərin ən çox maraqlandıran bəzi məsələlər var ki, o məsələlərdə üzə çıxacaq ki, orada daha qaranlıq məqamlar aydınlıq gətirəcək. Bugünə kimi olan proseslər əsas orada indi atasının anasının paltar məsələsində yenə deyirəm, ziddiyyətin olması bizi çox da narahat eləmir. Sadəcə niyə narahat eləyir paltar məsələsində düşürdük? Çünki deyilən paltarla işin içində olan paltarda fərqlilik var idi. Bax, ona görə biz daim paltarın üzərinə düşürük. Bugünə kimi üzərinə düşdüyümüz işin içindən deyilən paltarlar fərqlidir. Həmçinin də dediyim ki, Nərmin niyə düşünürəm Şəbnəm öyrədildi? Şəbnəm öyrədilməsəydi, o zəkalı qız düşünərdi ki, yufka evdədirsə, sonradan ifadə verməzdi ki, yufka ilə gedib bacım. Mən belə düşünürəm. Mən belə düşünürəm. Çox sağ olun. Çox sağ olun.